Vaktiniz hayır. Ben Master Nömre 1 kursunun Rus dili müellimi Reyhan Nahıyalı. Sizi 20 Noyember'de geçirilmiş mevzu sınav 2'nin sorular ve cevaplarıyla tanıştıracağım. Bildiğiniz gibi harici dilde ilk önce dinleme metni olur. Ve biz de sizinle hem dinleme metnini dinleyecek hem de burada onu izleyici görerek dinleme metninde neden danışılır. Русы были известны еще за 3,5 тысячелетия до нашей эры. Поэты Древней Персии не уставали воспевать Рузу, которая по персидским сказаниям была подарком самого Аллаха. По его желанию Руза была избрана повелительницей светов вместо красивого, но вечно сонного лотоса. Соловей, увидев новую царицу светов, в восторге прижал ее к своей груди. Но острые шипы вонзились ему в сердце, и алая кровь окрасила лепестки белой розы в оттенке красного. У древнегреческого поэта Анакреона своя версия о том, как белая роза покраснела. Он считал, что роза родилась из белоснежной пены вместе с Афродитой. Жрицы Афродиты украсили белыми розами алтарь храма и засадили ими весь сад. Цветок оставался белым до тех пор, пока Афродита не узнала о том, что ее возлюбленного Адониса смертельно ранил вепрь. Богиня, не глядя под ноги, побежала в рощу Пифона, где умирал ее любимый. Она наступала на розы, не обращая внимания на шипы, которые ранили ей ноги до крови. Капли божественной крови падали на розы, превращая их из белых в ярко-красные. Как предполагают ученые, первую культурную розу вывели в субтропиках Юго-Восточной Азии. В Индии она была также почитаема. Розами усыпали путь, по которому в дни торжеств следовали божества и правители. Ею платили подати. Dinleme metnini dinledik uşaqlar. Gəlin de suallarla tanış olaq. Birinci sualda Какого утверждения нет в тексте? Yəni hansı fikir metnində yoxdur? Deməli burada bizə verilən variantlar arasında hansısa bir variantda həmin fikir metnində olmayacaq. A variantına baxaq. Жрица Афродита украсили белыми розами алтарь храма и засадили ими весь sad. Baxaq görək bu mövzu, bu cümlə burada keçir mi? Baxın bu hissədə görürsünüz. Жрица Афродита украсили белыми розами алтарь храма и засадили ими весь sad. Bu fikir keçir. V variantına baxaq. Она наступала на розы, не обращая внимания на шипы. Baxaq görək. Bax burada o keçir. Она наступала на розы, не обращая внимания на шипы. Baxaq C variantına. Roza родилась из белоснежной пены вместе с Афродитой. Baxaq görək. Baxın bu hissədədir. Roza родилась из белоснежной пены вместе с Афродитой. Baxaq D variantına. Не глядя под ноги, она побежала в рощу Пифона, где умирал ее любимый. O da buradadır. Не глядя под ноги, побежала в рощу Пифона, где умирал ее любимый. Demek bunlar hamısı keçdi. E variantına baxırıq. Первая легенда о появлении Афродиты на свет рассказывает Гесиод. Ümumiyyətlə bu mətndə uşaqlar Гесиод adı heç keçmir. Ola bilər ki, nə vaxtsa danışır. Ama biz mətnə görə baxdığımız üçün bu mətndə həmin bu fikir keçmədiyi üçün deməli burada Y variantını cavab kimi götürürük. Çünki bu fikir mətndə yoxdur. Baxırıq ikinci suala. Что означает слово вепрь? Вепрь sözü nə? Bax bu sözlərdən hansı вепрь sözü ilə eynidir? Burada düzgün variant A olacaq. Kabana, yəni qavana vepr də deyirlər. Bu biri sözlərində tərcüməsinə baxaq. Tiqr pələng, volq canavar, medved ayı, nosorog da kərgədan. Baxırıq üçüncü suala. Dополните предложение. Капли божественной крови падали на розы. Baxaq. Həmən cümlə buradadır.
Капли божественной крови падали на розы, превращая их из белых в ярко-красные. О да, не вариант, да кечир, превращая их из белых в ярко-красные. Yani kan damlaları rozanın üstüne dökülürdüler, onları ağdan al-kırmızıya çevirerek. Yani cümlenin manası budur. Bakın bu dördüncüye. По предположению ученых, где вывели первую культурную розу. Yani alimlerin ihtimaline göre ilk rozanı harda becer, bakın demeli. Bu hissede de o, как предполагают ученые, первую культурную розу вывели в субтропиках Юго-Восточной Азии. Demeli burada C variantı olacak. Yugoslavya, Asya, yani ilk roza, ilk kızılgül, Asya'nın Cənub Şərqində ilk dəfə onu vövili, yəni yaradıblar, əkiblər. Beşə baxırıq, mesto kakova svetka roza bala izbrana pöyülisinin svetov, hansı gülün yerinə kızılgül, güllərin hökümdarı oldu? O da burada keçir uşaqlar. Deməli, roza была избрана повелительницей цветов вместо красивого, но вечно сонного лотоса. Yəni, lotus gülünün əvəzinə seçildi. D variantı burada düzgün cavab olacaq. Bu bizim dinləmə mətninin sualları və cavabları. Keçirik lafalı test tapşırıqlarına. Birinci, altıncı suala baxaq. В каком ряду все слова указывают на множество предметов? Sualda bizdən nə istəyir? Hansı variantda sözlər cəmi bildirir? Yəni, biz burada həmişə cəmdə olan ismi yox, cəm şəkilçisi qəbul etmiş, yəni cəmdə işlənmiş isimləri tapmalıyıq. A variantında spagi cəmdədir, bir dənəsi sapoqdur. Naji, bu da cəmdədir, tək olanda noj olur. Maria, bu da cəmdədir, tək olanda mori olur. Deməli, burada düzgün cavabımız A olacaq. O biri variantlardır uşaqlar. Pliço çiyin təkdədir. Uşu cəmdədir. Kokti caynaq, uşu qulaqlar. Amma pliço təkdə olduğu üçün bu variant uyğun gəlmir. C variantında krılı qanad təkdədir. Periya cəmdə lələklər. Viş əşya bu da təkdədir. Deməli bu variant da uyğun gəlmir. D variantında təkdə zdaniyə, cəmdə zdaniyə. Yabloka təkdə, slavari cəmdə, amma burada yabloka tək olduğu üçün bu variant da uyğun gəlmir. Y variantında tetrad təkdədir, tetradi cəmdə, volusa saçlar cəmdə, qlavanı tək verirlər. Deməli, o bir variantlarda gördüyümüz kimi ya bir ya iki dənə söz təkdə işlənib, A variantında isə bütün sözlər cəm şəkilçisi qəbul etdiyi üçün 6-cı sualda düzgün cavabımız A variantı olacaq. Baxırıq 7-ciyə. В каком примере прилагательное употреблено в переносном значении? Hansı variantda sıfat mecazi anlamda işlənib? Baxaq görək. A variantında седые волосы, beyaz saçlar. Saçlar həqiqətən də beyaz olur. Deməli bu прямое значениедir. Переносный bizdə məcazidir. Bizdə məcazini istəyir. B variantında седой туман. Туман duman deməkdir. Седой burada biraz beyaz duman. Ağarmış duman bu məcazi anlamda işlənir. O biri variantlara da baxaq ki, tam aydın olsun bizə. C variantında sidaya priat. Priat saçın bir topasıdır və o da ağara bilər, ağarmış saç. Y variantında sidoy starik, yəni saçları ağarmış qoca. D variantında sidaya barada, barada saqqal deməkdir, sidaya da ağarmış. Deməli, V variantı xaric, o birlərin hamısı doğrudan da ağarmış saçlar, qoca, saqqal, bunlar həqiqi mənadadır, yəni primoy značinidədir. V variantı bizdə perinosun značinidir. Deməli, 7-nin cavabı V olacaq. Baxırıq uşaqlar 8-ciyə. В каком предложении нельзя употребить предлог из? Hansı variantda is predlogundan istifadə edə bilmərik? Baxaq A variantına. Её дети приходят из школы. Burada is predlogu olacaq. Normalda belə deyək uşaqlar. Biz sizinlə
Предложный падеж geçmiştik. Orada buna предлоглар var idi. Ve ben ders izahlarında size izah etmiştim ki vardaki biz bunu predlogundan istifade edirik. Damdan olarak o ize çevrilir. Ve burada da şkolanın normalde zığından işlettiğimiz için damdan kimi burada iz götürecek. Bu variantında город bunu da был kimi işlerdirik. Demek burada da iz olacak. Мы уехали из города на все лето. Biz şehirden bütün yayı çıktık gittik. Moskva'nı da bulunan işlerdirik demeli burada da iz predlogu olacak. Komandirovka da bulunan işlerdirik demeli burada iz predlogu olacak. Y variantındaki spektakl sözü normalde na predlogu ile işlenir. Bu mekan değil, tedbirdir. Ve na'dan işlenenler de bizde damden olarak s predlogunu kabul edir, izi kabul etmir. Demek düzgün cevabımız Y variantı olacak. Bakırız 9'a. Sorevnovanya prodaljalis. Demek burada düzgün cevabımız olacak D. Sutra da vechera. Bunu da derslerde izah etmiştim size. Eğer biz zaman olarak neyse başlangıcını neyse kadar götürürükse başlangıcı olarak hemşe sıfır predlogunu götürürük, kadarı da do götürürük. Demeli burada da deyir ki yarışlar devam etti seherden akşama kadar. Düzgün cevabımız D variantı olacak. Bakalım 10'uncuya morfoloji priznakına göre burada seçilen bir variant istiyor bizden. O birilerden farklanır. Ve normalde böyle merkez nakıl sözler düşende adeta mužской veya женский род olarak bunlar cins olarak birbirinden farklanan sözler olur. Agon mužской roddur. Ateş demektir. Hrustal mužской roddur. Slavar mužской roddur. Karabel mužской roddur. Pomoş женский roddur. Ve burada cevap olarak biz V variantını götüreceğiz. Gelin indi metinlere bakalım. Birinci metnimiz 11-15. Suallara aittir. Evvelce metinden tanış olaq, ondan sonra suallara bakarıq. Каждому из нас жизнь дает родители. Одни родители желают иметь в детях опору в старости, другие видят в них цель своей жизни. Bizim her birimize hayatı valideynler verir. Bazı valideynler uşaqlarında destek, kocalandı destek görmek istiyor. O biriler ise hayatlarının manası. Каждый из нас должен вначале получить образование, профессию, а затем попытаться сделать что-то для других и окружающего мира. Bizden her birimiz evvelce tahsil almalıdır, senet. Sonra ise başkaları üçün ve bizi ahate eden dünya için nese etmeye çalışmalıdır. Конечно же, невозможно сразу решить какие-то глобальные проблемы, но можно попытаться сделать хоть что-нибудь, чтобы принести людям радость, сделать их чуточку счастливее. Elbette, hemen hansısa global problemleri yerine getirmek mümkün değil. Ama nasıl etmeye çalışmak olar ki insanlara sevinç getirerek onları azca da olsa hoşbaxt edək. Я хотела бы стать учительницей. На данном этапе моей жизни это является для меня целью. Ben müəllim olmaq istəyərdim. Hayatımın indiki etapında bu benim için məqsəddir. Научить детей чему-либо, воспитать в них такие человеческие качества, которые помогли бы им на жизненном пути. Ведь за детьми будущее нации, государства, и если связь между поколениями отсутствует, то общество регрессирует. Uşaqları nəyəsə öyrətmək, onlarda insani, elə insani xüsusiyyətlər tərbiyə etmək ki, hansılar onların həyat yolunda onlara kömək edəcək. Axı uşaqlar bizim dövlətimizin və millətimizin gələcəyidir. Və əgər nəsillər arasında əlaqə yoxdursa, onda cəmiyyət geriləyir, geridə qalır. Я хочу сделать все, что в моих силах, чтобы быть чуточку давлее и терпимее друг другу. Мен öz gücüm, yani benim gücümde çattığı kadar çalışırım edim, her şeyi edim ki birbirimize karşı az da olsa hayırxah ve sabırlı olaq.
Нужно лишь осознать цель своей жизни. У каждого человека она разная. Главное заниматься любимым делом и быть профессионалом в своей области, принося своими делами радость и пользу окружающим. Lazımdır hayattaki maksadını dərk etmək. Her insanda o fərqlidir. Əsas odur ki, sevdiğin bir işle məşğul olasan və öz sahəndə işinin belə deyək, profesyonalı ustası olasan və öz işlerinle etraftakilere sevinç ve hayır getiresin. Metnimizin tercümesini de size çatdırdım ki tam size aydın olsun. Gelin indi suallara bakaq. 11. sualda apura sözüne sinonim istiyor. Apura destek demektir uşaqlar. Польза, хейр, спокойствие, сакитлик, уверенность, эминлик, отдых, истрахат, поддержка ve destek. Deməli, apura da destek olduğu için burada düzgün cevabımız iyi variantı olacak. 12. sualda burada boş koyulmuş yerlere hansı sonluqlar uyacak onu istiyor. Mən bayağı mətni oxuyanda bunu hele sonluğuyla bir yerde dedim. Burada om olacak nadanım etapi burada ye. Bu da mayi rejni. Deməli, düzgün cevabımız burada A variantı olacak. Baxırıq 13. suala. Nə vaxt nesiller arasında əlaqə olmur? Ve yani ne vaxt ki əlaqə olmur, ne baş verir? O da bizde burada, bakın, bu cümlede geçir. Если связь между поколениями отсутствует, то общество регрессирует. Demek burada düzgün cevabımız A variantı olacak. Ne vaxt ki nesiller arasında əlaqə itir, yoxdur, cəmiyyət geride kalır. 14'de bakın, самое важное в жизни это, yani hayatta en vacibi bu. Burada da uşaqlar. Düzgün cevabımız bakın burada verilir. Заниматься любимым делом. Deməli Y variantı sevdiğin işle məşğul olmaq. Ve 15'e bakırıq. Mətində hayat yolu sözü hansı formada işlenip ve burada da жизненный путь formasında ümumiyyətlə hayat yolu hele жизненный путь demektir. Burada da metinde de o bu formada geçir. Bakın buradadır. Жизненный путь. Demek ki düzgün cevabımız olacak C variantı. Вечная дорога, ebedi yol, долгая жизнь, uzun hayat. Жизненный опыт, hayat tecrübesi, продолжение жизни, hayatın devamı. Baxırıq indi ikinci mətnə uşaqlar. Burada da 16. 20. test tapşırıqlarına baxacağıq. Əvvəl yenə mətnlə tanış olaq. Наступление весны в Азербайджане отмечается как всенародный праздник. Указ об официальном учреждении традиционного праздника азербайджанского народа Новруз был издан в 1990 году. Азербайджанда баһарын гәлеше Ümumxalq bayramı kimi keçirilir. Yəni bunun bu bayramın rəsmi keçirilməsi haqqındakı fərman 1990-cı ildə verilib. В переводе на русский язык Новруз означает новый день. Его отмечают многие народы Востока. Rus dilindən tərcümə edəndə Novruz yeni gün mənasını verir. Onu şərqin bir çox xalqı qeyd edir. Этот праздник появился задолго до возникновения ислама и не носил религиозного характера. В древнейшем литературном памятнике VI века Авеста подробно описывается пробуждение природы. Bu bayram İslam'ın yaranmasından uzun iller önce yaranıp ve dini karakter taşımır. Hatta 6. əsrdən qədim belə deyək ədəbiyyat abidəsi olan Avesta'da geniş olaraq bu təbiətin oyanışı haqqında yazılıb. Самое удивительное в празднике Новрус, точность, с которой наши предки вычислили дату начала астрономического Нового года.
21 Mart'ta na всем земном шаре день равняется ночи. Ve diyor ki Nowruz bayramının en böyle heyretamizliği odur ki burada dakikliktir ki hansını ki bizim ecdadlarımız yani astronomik yeni ilin başlangıcını hesaplayıblar. Ve 21 Mart'ta bütün dünyada gece ile gündüz beraberleşir. Azerbaycan любит этот вечный юный праздник, потому что Новруз – это праздник чистоты, добра и света. Азербайджанда бу әбәді генч байрамы северлер, чөнки Новруз бу тәмизлик, хейрхахлык вә ишык байрамыдыр. Мен буну бир балаца кыса формада сізе тәрҗемә иттим ки, үмуми мәлуматыныз булсын. Инде 16-нчы суала бахак. Бурда дейр ки, укажите верное утверждение. Düzgün fikirleri gösterin. Birinci de yazılıp ki Novruz de religiyos ne prazik ama burada böyle bir söhbet oldu ki hiçbir dinle alakası yoktur. Yani Novruz dini bayram değil. Наши предки смогли точно определить дату начала астрономического Нового года. Bu fikir burada. Keçir, bakın, наши предки вычислили. Yani dakiklikle hesapladılar. Demeli iki düzdür. Üçte bakarak праздник Новруз отмечает все народы планеты. Ama burada diyor ki onu şerk halklarının çoğu geydedir. Demek bu fikir de yanlıştır. Dördüncü de Новый год заканчивается 21 Mart ama 21 Mart burada bunun data начала, yani başlangıcın tarihidir. Beşte de в литературном памятнике 6-го столетия Авеста описывается пробуждение природы. O da bakın burada geçir. Demeli burada düzgün cevaplar 2 ve 5'tir. Ona göre de D variantını düzgün cevap olarak götürürük. Bakırıq 17. suala. Выделенное в тексте выражение можно заменить. Bakın burada выделенное budur на всем земном шаре. Bütün dünya yer kürəsində əslində hərfi götürsək belədir. Və bunu da nəfsi planeti, yəni bütün planetdə, bütün dünyada kimi götürə bilərik, əvəz edə bilərik. Burada düzgün cavabımız D variantı olacaq. O birlər uşaqlar, burada bütün şəhərlərdə, burada hər regionda, burada bütün ölkələrdə, burada da kontinent qitədə verilib. Yəni biz bunu əvəz etmək üçün o birileri götürə bilmərik. Baxırıq 18-ə neverno tvrdeniye, yəni yanlış bir fikri göstərin. 21 Mart'a начало астрономического нового года. Bu düzdür uşaqlar. V variantında Novruz в нашей стране является официальным праздником. Bu da düzdür. Bakın, официальный праздниктir. Sonra C variantında праздник Новруз отмечает многие восточные народы. Bu da düzdür. Многие народы Востока. D variantında пробуждение природы описано в древнейшем памятнике 6 века Авеста. Bu da düzdür. Bakın şahlar. Ve E variantındaki праздник Новруз в Азербайджане стали отмечать после принятия ислама. Bu yanlış fikirdir. Çünkü burada bize böyle bir cümle geçir ki bu bayram İslam'ın yaranmasından kat kat önce yaranıp yani burada Y variantı ve cevap olarak Y variantını götürürük. Bakırıq 19'a ve sınavı etilay ve burada ardıcıllığı bizden istəyir və ardıcıllıq olaraq 4-dən başlayaq uşaqlar. Çünki söhbət Novruzdan gedir. Novruz, который появился задолго до və o burada праздникдан verilib. Amma yenə də götürə bilərik. До возникновения ислама. Ondan sonra da geleceği ki qeyd olunur, отмечается не только в нашей стране, но и во многих странах Востока, как праздник чистоты. Elə bilin ki, baxın, bir neçə cümləni birləşdirib, ama məna olaraq, burada tərcüməsi necə olur? Novruz hansı ki, İslamın yaranmasından qat-qat öncə yaranıb, qeyd olunur, nəinki bizim ölkədə, hətta bir çox şərq ölkələrində
temizlik, xeyirxahlık ve işıq bayramı kimi. Deməli, burada düzgün cevabımız olacaq C variantı. Baxırıq 20-ci sualı uşaqlar. Bu birisi primary variant. Düzgün cevabı seçin. Dışıcı sodyanostum qadu bu izdin ukaz. O da baxın buradadır. Hansı ukaz? A. Oficiyalnom uçerjeniye tradisyonel praznik azerbaycanskogo naroda. Deməli, burada da V variantı. Baxın, düzgün cevabımız kimi götürüləcək. Bu bizim ikinci mətnimiz idi. İndi sizə ilə baxırıq açıq tipli test tapşırıqlarına. Birinci, 21-ci sualda со словом зрительный сочетаются слова. Зрительный, bildiğiniz kimi bizdə paronimlər var. Və bu paronimlər ikili olur. Gəlin burada, baxın, зрительный var, зрительский var. Bunların fərqi bir-birindən nədir? Зрительный baxışla əlaqəlidir, görmək ilə əlaqəlidir. Зритель isə tamaşaçıdır. Burada зрительский tamaşaçı ilə, tamaşaçıya aid, ona məxsus olan. Зрительный isə bayaq dediyim kimi baxış açısı. Məsələn, зрительный нерв, yaddaş, biz deyirik ki, воспоминания, xatirələr. Və burada da, baxın uşaqlar, зрительный нерв, görürsünüz, burada həmən sözləri də qeyd eləmişəm. Nerv, взгляд, bir də зал olacaq uşaqlar. Çünki зал baxmaqla əlaqəlidir. Biz tamaşa zalıdır əslində bu. Ona görə də зрительный. Зрительный də tamaşa, görmə, baxma ilə əlaqəli sözlərlə uzlaşır. Deməli, burada 1, 4 və 7 düzgün cavab kimi götürülür. Buradakı sözlər isə tamaşaçıya aiddir. Yəni, baxın, зрительскийə buna aiddir. Yəni, burada yerlər, tamaşaçı yerləri, tamaşaçı gülüşü, tamaşaçı səsi, küyü, tamaşaçı rəyi, tamaşaçı tribunaları. Deməli, buradakı sözlər tamaşaçıya aiddir. Bu üç söz isə tamaşa, baxma, buna aid sözlərdir. Burada deməli, dediyim kimi 1, 4, 7 cavablarını götürürük. Baxırıq 22-ci suala. Укажите верное толкование слов. Sözlərin düzgün açıqlamasını göstərin. Yəni, hansı variantlarda düzgün açıqlamalar verilib. Baxırıq birə, progress. Progress inkişaf deməkdir. Burada da hər hansı bir işdə irəliyə getmək açıqlaması düzdür. İki də raskayenye. Raskayenye peşmançılıq hissidir. Burada da yazılıb belə hər hansı bir hərəkətə görə peşman olmaq açıqlaması düz verilib. Üçüncü də rizba. Rizba uymadır. Açıqlamasında yazılıb ki, ağac və yaxud hər hansı bir sümüğün üstündə uyularaq çəkilən bir rəsm əsəri. Yəni, bunun açıqlaması düzdür. 1, 2, 3, 3-ü də düzdür uşaqlar. Yəni, açıqlaması düzgün verilib. Baxıraq, 4-cüyə pravurni, hərəkətli, diri baş deməkdir. Açıqlamada verilib asta gəl, tələsniyə. Deməli, bunun açıqlaması yanlışdır. 5-cüdə izmaris. Baxın, bu iki bir-birinə yaxın söz var. İzmaris burada z hərfi olur. Bu şaxta ilə, baxın, maroz sözü. Yəni ki, maroz sözünün şaxta olduğunu çoxunuz bilirsiniz. Harada ki, baxın, burada belə bir maroz gördünüz. Deməli, bu şaxta ilə əlaqəli bir sözdür. Bir də var, izmaris burada s hərfi olur. O da yağışla əlaqəli bir sözdür. Açıqlamada yazılıb çox güclü yağış. Əslində, o izmaris də çiskin yağışdır. Yəni, s da olsaydı yenə burada yanlış olacaqdı, çünki güclü yağış deyil. Burada isə heç uyğun deyil, çünki bu şaxta ilə əlaqəli bir sözdür. Deməli, burada 4 ilə 5 yanlış açıqlama verilib, 1, 2, 3 isə düzgün cavabımızdır. Baxırıq 23-ə. Укажите слова с противоположным значением. Yəni, əks mənalı sözləri göstərin, antonimləri göstərin. Sözlərə baxaq, proşlı, keçmiş, şuruki, geniş, nipahoji, oxşar olmayan, malinki, bağca, gridoşi, gələcək, yarki də
parlak, işıklı. Deməli, burada 1 ve 5 bir-birinin antonimidir. Biri keçmişle əlaqəlidir, biri gələcəklə. Düzgün cevabımız 1-5 olacaq. 24'e baxırıq, sastavci tekst. Bu cümlelerden metin quracağıq. Baxaq görək, cümlelerin bir mənasına baxaq. Birinci de deyir ki, notebookların yaranması kompüter texnologiyasında vacib bir mərhələ, kompüter texnologiyasının inkişafında vacib bir mərhələdir. İkinci de deyir ki, xüsusi bir modeme malik olarak internete dünyanın her yerinden girmek olar, daxil olmaq olar. Üçüncü de deyir ki, beləliklə istifadəçilər məlumatlarla daha effektiv şekilde işleme imkanı kazandılar. Dördüncü de deyir ki, internetin inkişafı notebookları daha vacib etdi. İndi gəlin bunun ardıcıllığını vuraq, baxaq görək, nədən sonra nə gələ bilər? İlk önce birinci cümlə gələcək. Çünki burada notebooklardan danışır ve dediğimiz kimi deyir ki, важный этап развития компьютерных технологий появление notebook. Birden sonra uşaqlar, bizde dördüncü cümle gelecek. Çünkü burada notebooklardan danışır ve dörtte de deyir ki, internetin inkişafı notebookları daha da vacip etti. Ve burada artık internetten danıştığımız üçün sonra ikiye geçirik. Ve deyirik ki, xüsusi bir имеет специальный модем, можно получить доступ в интернет из любого уголка планеты. Yani xüsusi modeme malik olarak dünyanın her yerinden internete giriş etmek olar. Sonra da üç geleceği beləliklə istifadəçilər dediğimiz kimi, yani таким образом пользователи получили возможность работать с информацией более эффективно. Demek burada düzgün cevaplar olacak. 1, 4, 2, 3. Baxırıq 23'e. Özür istedim, 25'e. Burada da укажите соответствие, uygunluk sualıdır. Что можно сказать? Ne demek olar? Bakın bu sözler hakkında. Об осеннем дне, payız günü hakkında. О новом спектакле, tamaşa hakkında. О старом друге, köhnə dost hakkında. Deməli, payız günü hakkında. Bu sözlere de baxmışlar. Заботливый, кайгыкеш, знойный, çox isti, прохладный, serin, интересный, maraqlı, надежный, etibarlı. Ve abasingim niye payız günü hakkında S variantını götürə bilərik, sərin deyə bilərik. Anonim spektakli yeni tamaşa hakkında interesting D variantını götürə bilərik. Astarım drogi köhnə dost hakkında da zabutlivi qayğıkeş ve nadyujni etibarlı deyə bilərik. Deməli 1 S 2 D 3-də de A ve Y. Bu da bizim 25. sualın cevapları. Ümid edirəm ki, hamınız sınavı yüksek neticeyle yazmışsınız. Hamınız 25 sualın hamısına düzgün cevap vermişsiniz. Size uğur arzulayıram. İnşallah növbəti sınavlarda görüşürüz.